Sizi yeni il obu havasından uzaq salmaq istəmirəm. Ona görə də elə yeni ilə uyğun bir yerdən danışacağam. Bilənlər artıq dodaqaltı özləri ölkənin adını dedilər. Bilməyənlər də deyir ki, görəsən haradəyə ora? Saulnalar və Şaxta Baba ölkəsi. Demək olar ki, bu ölkədə hər vətəndaşın evində saulnası var. Bu onların milli ənənəsidir. Burada dünyanın hər bir yerindən məktublar qəbul edən Santa Clausun rəsmi iqamətgahı var. Əgər ora getsəniz, soyuq bir iqlimə hazır olmalısınız. Şaxta Babadan bilindiyi kimi şimal ölkəsidir. Söhbət Finlandiya Finlandiya'da Gəlin sizə orayla bağlı bir neçə maraqlı fakt deyim. Finlandlar İsveçrəni sevmirlər. Hələ 3 sevmədikləri ölkədən biri də Rusiyadır. Gün ərzində 10 fincandan çox qəhvə içə bilirlər. Bu söhbətdə bizə çata bilməzlər. Biz gün ərzində 30 stəkan çay içə bilərik. Gün yox, e, elə 1 saatda çayçıda adam 10 stəkan içirik. Çay baxımından yay, qış, həmişə ciyərimiz yanır da bizim. Qardaşım həm də Lənkəranlıdır axı. Mənim çay sevdamam özümüz tutduz da da. Bu Finlandiyada hamımızın paxıllıq edəcəyi bir qayda var. Orada iş günü saat 16:00-a qədərdir. Peçat qayıda, bax budur. Finlandlar qalbasa, soğan, yerçöcü və kartofdan şorba bişirməyi sevirlər. Bax, yeməkləri yemək deyil də. Südlə balıq şorbası hazırlayırlar. Nənəm bunu eşitməsin. Südlə balığın necə bir tandem yarada biləcəyini təsəvvür belə eləyə bilmirəm. Bu yeri keçək, danışmayaq bu haqqda. Amma keçə bilmirəm. Bunlar hələ balıqdan tort da bişirirlər. Düz deyə, bizim Ənkəralılar da balığın başına hər cür oyun açırlar. Balıq ləvəngisi, balıq sırdağı və s. və s. Amma biz bildiyimiz yemək bişir də balıq tortu nə dad, sənalo. Bu tam masalar balıqla çay də içərlər. Amma hardasa ona oxşar şey eləyirlər əslində. Ət və sıyığı ilə yeməyirlər. Ağız dadları hansı parametrdədir? Ağlım kəsmir. Hər bir Finlandiya ailəsində ən azı 2 maşın var. Mən bir dənə maşın almışam. Hammı ömrümü yiyəcək, bahalımsan. O qiymətə Finlandiyaya almaq olardı. Mənə deyərdi, sənin üçün bundan qəşəngini götürərdim. Finlandlar əsasən Alman istehsalı olan avtomobilləri seçirlər. Bu elə bizdə də elədir. Məndən 5 yaş böyük olan Mercedeslər hələ də qiyməti sabit qalan maşınlar siyahısındadır. Finland televiziyasındakı bütün filmlər və yayımlar orijinal dillərində yayımlanır. Finlandiyada təhsil hər kəs üçün pulsuzdur. Bax bu çox yaxşı bir şeydir heç kimin oxumama bəhanəsi ola bilməz də. O olur bezi adamlar deyirlər ki, imkan olmadı yox oxumağa. Finlandiyada keçmir o söhbət. Finlandiyanın ən böyük şəhəri və ölkənin paytaxtı Helsinki'dir. Newsweek jurnalının dünyanın ən yaxşı ölkələri reytinqində Finlandiya 1-ci yeri tutur. Bir də bura da 187.888 göl var. Bax mən də bunu internetdən oxumuşam. Onların yalançısıyam. Bunlar deyəsən yağış yağandan sonra yerdə qalan suya da göl adı veriblər. Dostlar, birdən Finlandiyaya getmək istəsəniz, rahatlıqla get Daha bu il keçdi, amma gələn yeni ilə gedib orada qarşılamaq heç də pis fikir deyil. Məni onsuz nənə buraxandır deyildi. Siz əyinizi qaldırın edib gedin. Yeni iliniz mübarək.